Allahın adı ve adı ilə salam edirəm siz əziz və hörmətli tamaşaçılara. Eynək qəşərdir, yaraşır. Mən həmişə qırmızı eynək verirəm. Bu mənim də nigaran qalmayım. Mən bu eynəyə xiyanət eləmirəm. Bu Elyar Rəfətin eynəyidir, tazalmışdı deyim. Biləsindən verir, bərnaməyələ mən də istifadə edeyim. Bəli də, bu cür də qoyuram bura. Halınız necədir? İnşallah ki, həmişə halınız yaxşı olsun və Lumuşo bərnaməsində tay həmişə güləsiniz. Ərzim xidmətinizə ki, birinci və ikinci qisməti Lumuşoda çox himayət oldu. Çox gördüm ki, sövüblə bəziləri və mənə çox enerji verdi bu. Xülasa iradə təkmildir və çox-çox sövünürəm və bu enerjilər ki, gəlir mənə. Mənə əslən bu mühim deyək ki, bazdı deyə video olam, sini çox ola filan olam. Elə kommentləri oxuyuram, görəm enerjiləri. Ya çoxlu-çoxlu dairəçiləri ki, gəliri. Elə orada mən görürəm ki, nə qədər bu bərnamiyə iradətiniz var və mənim də 50 bərabərə bu sizə iradətim var. Ərzəyim xidmətinizə ki, xülasa hər yerdə ki varsınız, hər yerdə ki oturmuşsunuz, baxsınız bərnamiyə, evdir, aşpazxanadır, maşındır, quşidir, YouTube-dir, televizyondur, internetdir, hər yerdə baxırsınız. Ya dəstşudur ki, əlbəttə o yerdə ki dəstşuda baxır üçün bərnamənin taymi yuxarıdır. Qətən İranı dəstşuda oturmuşsunuz. İranı dəstşuda 3 dəqiqədən çox otursan artırız yerdən tutarsan, əsəl olmaz. Xülasa hər yerdə ki baxırsınız, minnətiniz mənim başımın üstündə və iradə yenə də təkmildir. Yormayın biləzi, gedax gəlax Lumuşonun üçüncü qismətin bərabər başlayaq. Ərz edim xidmətinizə ki, Lumuşon bu qisməti bizada görə qərarcı danışam ki, heç kəs dünyada mən və sizlərə bunu dərk eləməz. Əsən bu məbhəsi. Məbhəsi sansur. Əsən sansur nə mənədir? Əsən niyə gəlir biz sansur olaq? Və bunun əvaqibi nə mənədir? Axı biz elə uşaqlığımızdan ki, dünya ki gəldi, pərəstlər qalxızdı, bir dana belə bastı bizim basəni mübarəkimizdən. Elə oradan biz başladıq sansur olmağa da. Yəni hesabı aparır. Biz getmişik əvvəl ibtidaiyə. Bunu hamımız fikir eləm də dərk eləmişsiniz. Qız oğlağı da yoxdur. Əlbəttə oğlanlarla çox işim var bu qismət. Əvvəl ibtidaiyyə ki, yəni elə biz sansur ibtidaiyyədə gördük. Getdik mədrəsiyə olan nə kitablarda bir qız əksi, nə bir filan, nə televizyonda bizə vizad görsə, biz səni görməmişik. Vaxtı vizadı görməmişsən, çətin ola bilər və qoymayıblar bizə adət ola və vaxtı qoymusan adət ola. İndi uşaq məsələn, doğran ibtidaiyyədə gələ bir dənə qız əksi görə nə olacaq? O bilmir ki, hələ dərki yoxdur məsələdən ki, məsələn bu qız nə mənədir, niyə gəlir? Məsələn, bunu gördüm ki, mənə heç vakunu işin nişan verməyən buna gəlir. Adam kimi oturan, baxan, o da sənət aidi, fəqət cinsi müxalifdir. Bir seri zat daha təfavudur, vəli dərk ol, bu da adamdır və bu da adamdır. Hala var bir seri təğirat. Ona görə və vəxti, o vəxtində bu bizə adət olmur, oturub gən etməyək, roşan feşlən, ədalanı çıxatmayaq. Vaxtı bu bizə adət olmur, o sinnidə də nə qədər getdiksən qaba və bu adət olmaz. Və ona görə biz milləti vəhşi və elə o iki fikizə gəldi, ona xatırı hər zaman çətin olub. İndi bir yol 80 milyon dəyməsin biləcək. İndi 80 milyon İranda alət bedəst, xiyabanda bu cür alət hay mütəhərrik, bu əfqar hay müxtəlif yeri idi. Çünki adət olmadı bilələrini. Və o dedim, o zadə ki, vəxtində adət olmasa bilə və 50 ildə soğuşa sənə tazalığı var və calib dəyər. Ya məsələn, hələ mədrəsədən çıxıq eşiyə, mədrəsədən çıxırıq eşiyə ki, əliq evə təzə mahvarı almışıq, da mahvarı indi ki, hamı da var, vəl onda hər adamda yox idi, tez gəlib tutardılar. Sən mahvara gəlib, dədə əvvəl gün zırt gəl ona məsələn, rəmzi qoyur, qıfıl, niyə rəmzi qoyursan, niyə qıfıl qoyursan? Ələn görürsünüz də, ələn həmən bu dədənələr ki, mahvaraya bizə qıfıl qoyardılar, bilə lənə filtre şikən veririk. Gözəm, bir təfavüt nəsl budur, ha, bu cür, biz pisliyin cavabını yaxşılığı ilə veririk. Bəd, əzim xidməsi gəldi, bunlara rəmzi qoydu. Rəmzi qoydu neynədir? Bütün oğlanlar bilir, olayı da ki, əncam verməyibli onlara deyirəm. Və təzdid xatirədir da, taşdan yadavər olsun, oturaq bir bəhanəyə döyürəm, oturaq külaq. Gəldi, bunlara qıfıl qoydu, mahvariyyə. İndi bu kanallarda ki, məsələn, hala əsli kanallar ki, heç, onlar ki, də kartıdır ki, onlar da ki, qıfıl qoyub ki, nə bir nimət üzəm 50 biz adı. İndi axtardıq, məsələn, kanal 257-də bir dana kanal tapmışıq orada vırıq ki, bir dana Haç xanım oturub orada, bir dana Banu, bir dana da Quşəlində, Quşin, bu cür sim telefonu, simi ilə bu cür qutdalanır.
Ey cıvır vıvır o əlbəl amma heç zat görsətmir. Yəni heç hərəkət yoxdur. Vakunə işi biz də oturmuşuq buna baxırıq. 2 saat, 3 saat, 4 saat, 5 saat. Gecədən səhərə, səhərdən gecəyə ki bəlkə bu bir hərəkət ibrizin heç zat da bilmir. Hələ biz də şumara telefon yazıb və sən bax biz səfəylərə ki o sinni də evin telefon götürərdik. Bırardı ona. Ki məsələn cavab verə. Biri yoxdur deyə gəl. O cavab versə sən nəmə nə deyəcəksən? Heç onun dilin başa sən. Əvə, open, please open. Zero libasları, open, nə mənə deyəcəksən onlara, heç zat deyəməyəcəksən. Biz həm məhdudiyyət bahis olub bu ittifaqat düşəm. Və biz gəldik, məsələn, mədrəsədə o cür məhdud olduq, evdə bu cür məhdud olduq, yavaş-yavaş getdik məbhəzi kafinetə. Təzə kafinet gəlmişdi bizim məntəqiyə, Təbrizdə o zaman, bəli bilmirəm, salı neçə idi dəyirəm, bəli doğranı ibtidaiydik fikri eləmək, iştibah eləməsən, bilmirəm. Getdik ora, hələ təzə bilirik ki, məsələn, kompüter eşitmişim, hələ roş da, mən görməmişim. Bəzilər şahid, bəzi xoşdur da, gəlblə 2 yaşından kompüter, hey, mənim 10 yaşımazdan, 15 yaşımazdan fikirləmirəm kompüteri mən görmüş olan. Sonra getdik, məsələn, kafinetə, saatı bilmirəm, 200 tümən idi, 300 tümən idi, nə qədə idi, bilmirəm dəqiqə. O şatel zamanı, bax, o kart internet satardılar o zaman. Bu cür ki, dədə kafinətə, məsələn, hiç bilməzdik, nə mənədir, millət nəzi vurur, filmə baxır, bunlar nə mənədir gəldiyi. Sonra dostlarım bir deyək, bir daha bu cür tab var, orada gəlir, orada yazacaqsan www.də, saytın adını, hiç bilmirik sayt nə mənə. Bir həftə zat çəkdi, ta mən bildim ki, bir dana bir qisməti var, mənzurum Google'da, ki, vuracaqsan www.google.com, orada nə mənə yazırsan gətirir. Gəl, bir yolunu dostlarla sən qanı elək, edim, mən də dedim, əhbər, bir daha bizə tapmışam kafinətdə. Oturursan sistemin başında bir daha i yazıb, o vurursan, mənzur application, şey, ikonu internet. Açılığı yazacaqsan Google, da mən deyəmirəm ki, motori cüstucudur bu, yəni motori search idi, hiç bilmirdim ki bu nə mənə. Orada nə mənə yazsan gətirirlər, təzə bilmişdik ki biz xxxx filan vursa, məsələn, bəzi, onda da filter dərdi hələ. Bəzi təsvirhay namutarif və calib dərdi, baxmayın əslən. Onları bir yol biz, onlara baxaq kafinətdə, o da ya kafinətin sahibi yaxınlaşmayə, gəlib görməyə filan eləməyə, stres ilə zalim. Bir daha, məsələn, bu kafinətinki idi, sonra bir şey saqqızlar gəldi, bilməm görmüşsünüz ya yox, saqqız, yəmin adamız. Türkiyə saqqızı deyərdilər, bəli mən yadıma gəlmir üstündə Türkiyə yazısı olar, kamilən, məsələn, lüt qız əksi vardı üstündə, məsələn, inanmazdım, əvvəlim var, mən məsələn, bir dənə lüt bir banuni, Oryan, mən o saqqızların içində əksilərdə görmüş ki, yazıq o baqqal və o supermarket heç bilmirdi bu cür bir zat satır. Çünki ən gəl satmıyordu, polom elərdir onu. Mən də bunlar səsi 30 tümən alardım, bu qəşək yadımda da 30 tümən alardım. Bunlar bir-bir açardım, qəşək bir daha şey, arşiv cürləmişdim, yapışdırardım o şeyə, kitabın cildiyin dalısına və bir gün mədrəsədən Təbrizdə Şeyx Ətdarda oxuyurdum fikirləm, iştibah eləməsəm, ixraz oldum. Əksilərin üstündə, bilməyəm, kim satmışdı, mən əksiləri yığırdım, özümə arşiv yığırdım və qutuldu, xulası olmadı və mədəsədən ixraz oldu, sonra getdi qayrı mədəsəyə. Və bu da gəldi, məsələn, bu, əsən kullən, dedim də, vəxti bizzat vəxtində adət olmur bilə və heç vaxt sənə adət olmayacaq, fikriyəsinə adət olacaq, iş qutulur deyirsən, da bir də görməyəcəm o işi, vəli ki, nə başlayırsan. Ya məsələn, bu, baqa şey deyim, bax sizə, ki, kullən baqdır. Tuvalet ümumidə, dünyanın harasında sən görmüsən ki, tuvalet ümumidə şumara telefon yazarlar. İndi məsələn biz gedirik Tehran-Zəncan yolunda, məsələn Utubanda, tuvalet ümumidə və qismət mərdanədə sən niyə gəl şumara telefon yazasın? Bu bağdır, yəni tərəf oturub orada, dəstçüdə susazsa şumara telefonu yazır ora, bəlkə bir gün o məsələn bir xanımı görürsün, əvvələn ora səfək edir. Dəstçü ümumiyyə mərdanədir sən girmişsən, kişilərin girər və hangi kişi orada girib sənə zəhv vuracaq. Bir də girəməsən xanım gəldi ora. O xanım girsə tuvalətə, o iynə, o milçə ilə, o poxpüsü risi ilə sən o şumarəvi görsə, məsələn, gəl zəhv vura, ələ, iyi və qo bir şumarəyə zəhv vurun, gecə gedim yanına məsələn. Bunlar hamısı bağdır. İnsanın da bağı var, yəni məğzi məyub bu işlər var. Həman bunlar hamısı nəşət gerifdə az o uşaqlıqdır ki, qoymayı bilə hesab biləsən, adlı olsun və fişar gəlir və vəhşi olur millət. Ərzəyim xidmətizə, bunlar buzur. Və bir də bəhsə sansurda İran insafə number one-dır. Yəni, dünyada number one-dır. Yəni, bu sansurlar iki İran delirlər, məsələn, top. Bir daha tamaşaçı, bir daha qız oğlar görsədəcək, bir iləsə dimdik dimdiyə buyublar, bir itki alıb ağzına məsələn.
Tez o sansür edilir. De sansürde elə baral olur ki orada biləsi. Yüzü görürsənir filan qalır. Və sansür elə məsələ baxmarıq. Ya məsələn bu filmi Oşen ilk o zaman verərdi seriyalı Oşen. Bizim nənə dədələrimiz qəşək yatlandırdı. Baxardılar. Mən nənəm deyərdi yazıq qız. Gör nə zəhmət keçdi. Gör nə tər tökür. Da bilmir ki bu sansürdür. Yazıq ayrı yerdən tər tökür. O aslında iş ayrı bir izadır. Çünkü ne diyor sansür? Ya mesela bu Doğuluhay efsaneyi ki verirdi. Biz deyirdik ve bazı kardeşlerle bulan kudretler var ve abilitleri var. Yok, insanlar bazı kardeş deyirdiler. Kız yoldaş ve kız oğlan idiler. Hem ki o sinirden ürgədirdi bizə ki, kızla oğlan dost ola bilər. Hatta der senini payin, yani aşağı sinirlerde ve bedun için müşkül yıqaba gəlir. Elbette indiki daha bilmirəm ne mənə deyim bu məsələyə görə. Ya mesela o futbolista da, Subasanın dayısı idi, mənə deyildi ki, nə dayısı idi, nə əmisi idi, bilməmişdi, vət yemiyor. O nənəsinin dostu idi. Yani, bu özü bədamuzusu vardı. Vəli, xoq gör, nə cür sansuru mənəvi gəlirlər, eləyirlər. Bu cür sansurlarımız çox var, mənim ki. Yəni, sən topda tərəf qol vurur, köynəni çıxardır, televizyon görsətmir. Sən kişinin döşündə nə mənə var? Başdan ayağa tüh filan, maşanda İranda futbolistlerinde six-pack, mix-pack yok ki, hamımızı bir daha vampeçdirilir, iki daha geçe döşünün. Qo görsənsin, itfən qo görsənsin, adam zəhləsi geçsin. Nəyin ki, məsələn, görsətmir adam deyim, nəmənə. Sən kişinin döşün karbordu nəmənə. Bunu siz kommentlərdə yazın, bəlkə birinin dərdinə dəydi. Kişi vaxtı tək olsa, yanında bir şəxsi olmasa, nə dərdə dəyəcək? Dəs kirədi nəmənə, heç dərdə dəymir. Fakat soğuk olan bir cübü reşiye istolanda gelsin. Sen sağlık biz atlar. Ve bir de bizim bu geldim dedenlerimiz zira yediler ha. Onlar get be get bildik. Onlar için ne cür politik verirdiler. Sansür kismetine. Onlar evde de bizi sansür edirdiler. İndi bakma ki, indi uşağa deyirlər, çıx get, məndən evindən işim var evde. Onda mesela el evde oturardı, hürmət, ehtiram yayın deyil. Hamımız bunu eşitmişsiniz. Və ki bilirsiniz, dədə məsələn gedərdi hamama, sənin nənəvə deyərdi ki, Hacıxan, mən geyirəm hamama, tığı qoydum o peyin üstünə, ki hamamda boynumun dağılasın, yəni boynumu verir. Və vaqəm biz də digər dəfə doğrudan boyun vırırlar, geyib məsələn boynun tükün vırır. Boynun tükü çəkər 5 dəqiqə, çəkər 10 dəqiqə, çəkər 1 rub. Yarım saat, 40 dəqiqə, niyə nə xəbərdir? Saxlayın o taymaşı, məsələn, biz mədrəsədiyik da. Çox çətin bir məsələdir, hamamda, züyə-züyə. Nə deyim, xulasa fikirləməyin bilmirdik. Fəqət üz-üzə gətmirdik. Və biz sənə nəsl update olur. Yəni, sənin nəqətlərlən biz yekəlirik, deyik, asaba bizim uşağımız olsa, uşağımız nə iş görsə biz biləcək, yox. O da nəsli cəcədə görə bir şey politiklər vuracaq ki, sənin ruhun xəbərdar olmayan. Deyirəm, bu sansür qisməti bizim əleyhimizi çox yığdı, çox bağladı, çox məsələ görə istəyirəm danışan vəli. Mən, yəni mənim içimdə həmişə axı bir nəfər var, mən özüm-özümdən dərgirəm. O mənə deyir, lan demə, deyim çək. Vəli, bu qismətə bir daha qeydaq ki, ya qədim niyə uşaq çox idi və indi uşaq azdır, ba? Niyə uşaq çox idi? Sən aludəcəyə həva filan, bunlara rəbdi yoxdur ki. Sən mənim özümün 7 dana əmim var. 7 əmi, bir dana əmmi. O əmmi hardan pıtlayıb bilmirəm. Yəni sən hesabı apar, 7 dana əmi. Böyük dədəm də yönəmənə var. Yəni böyük dədəm yönəməliymiş. Yəni ha vaxt böyük dədəmə baxardın, başından tüstü çıxardı. Bilirsən, çox aktivdi. Əlbəttə rəhmətlik öldü axırda da. Çox aktivdi, ha vaxt tüstü çıxarır. Hər dəmə su tökər özünə ki, vaşarı yandırmasın. Siftə bismillah ki, nə distart vurur. Yəni da qudrət bədəni qoymadı və cənnə 7-nin qabağına bir sifri qoyacaq, zadə eləyə 70. 7 dana əmim var. Hələ bəziləri də var ki, məsələn 9 dana, 10 dana və bu cür çox. Vəli hesabı apar onda ki, nə cür tablaşarmışlar bunlar. Ax, qədim dilxoşluq yox idi ki, indi baxma ki, dilxoşluq var filan. Qədim, ha, məsələn, kişinin əsabı xurddi, neyin yox, neyin əmiyyək, haçxam, gedək. Xoşaldı, haçxam, gedək şirini verin. Ya, məsələn, başım ağrıyır, haçxam, elə bu cür da. Bu cür, özü onda həya var idi, ha, bu cür dəyərdi ki, məsələn, gözünə baxa, cuma gecəsi olar filan olar. O cür ki, mən teyi mənabə müəssisəqdən bunları bilirəm, soğuşmayın, hardan bilirəm, da bilirəm, eşit. Olay ki, sizin yuxarıda baxıldın, gözləri deyirlər, bu hardan bilir, da özünüz bilirsiniz. İndiyə taydayır ki, göz gözə dimdik, dimdiyə gedələ, güləşələ. Yəni, oradan ki, mən bilirəm, sən haçxam uzanar, üz o tərəfə, dağılasa bu tərəfə, sən hazırda oturub dağılır, birdəndən burdan məsələn başlarlar, bedunin ki, bir-birlərinə baxarlar.
İkisi bunlar birbirlerine bakalım. Bir işi başlıyor, özü de əbəl fəz. Yexəm, doxəm, bir dana güləşi, doqquzumuz uşaq. Səkizimiz uşaq. Bu cür. Bir de sən diqqət eləsəz, dəlili bu ki, qədim boşanma qazıydı, nəmə neydi? Nəzərdə nəmə neydi? Məsələn, qədim kişilər oturdu, indi baba zırta zırta hamı, iki il evlənir, boşanır, üç il evlənir, boşanır. Qədim, sən nəzər arvadı boşaya bilərdin, səkiz daha bilə uşaq doğub da, güzəşdir, o açılıb da, o boşasan kim alacaq? Kim alacaq? Heç kəs almayacaq. Sonra deyirlər, niyə boşanmır? Dəlili bu, qədim boşan, çox boşanmırdılar, biri bu idi. Bir də mənim yazıq böyük nənəm, hətta dədəmin nənəsi də, rəhmətli. Hamı da ölübdür, maşallah. Dədəm öldü, böyük, dədəm öldü, böyük nənəm öldü. Bərnamənin adını qoyacaq adım Aytam Şov. Baxsaz, həmişə olay ki, xanıvadələr por cəmiyyəti, böyük nələlərini baxsalar da güzəş deyin, ha? Usulən döşlər dizə can gələr, ya... Zırt dizə can dəyər var, yəni o belə gələr aşağı. Baxsanız, yerdən durmaqlarını diqqət eləsə, mənim böyük nənəm bu cürlərdir. Axı, qoca kişi, qoca arvadının və hava peymanın fərqini bilirsiniz də, bu qədim bir dana coki idi ki, hava peyman qabaqdan qalxar, qoca arvad daldan qalxar. Əvvəl dalısın qalxızlar, sonra qalxar. Mənim böyük nənəm bir şey rəhmətlik yadındadır. Əvvəl dalıyı qalxızardı, sonra iki dal döş idi ki, düşmüşdü yerə. O mərdan ahanində quy olaraq bu cürdə götürərdilər. Olağa götürərdi, üstə, yarım saat sonra durar da yav üstə. Bu cür idi la qədim. Vaxtı 8 da uşaq doğulsan, 7 da uşaq doğulsan da bu cür olar da. bilmirəm bu zehnim mənim haralara getdi. Çıxaq bir siqara qeydi. Xülasa, əziz dostlar, o dövrəndə polot işlər bətər idi. Hamını mən təzə kəşf eləmişəm sizə deyirəm. İnanmıram, bir nəfərdən eşitmiş olasınız bunu, inanmıram. Yəni, mən deyirəm, çox baxan adamam və həmişə baxaram, səbt elərəm və zəbt elərəm. Blind oturmuşam, çiğdiman eləmişəm özü qabağımda, görürəm, yox, dəlillər buymuş. Diqqət eləsəz, qədim böyük nələlərimiz olay ki, kətli edilər, şatır idilər. Niyə məsələn, böyük dədələrimiz bunlara şatır elərdi? Niyə məsələn, qoymaz dair adam şatırlıq eləsin bunlar filan? Qabaq tənirdi, böyük nənə daha çıxanımda bir daha, bu dayanır köra, buralar qızışırdı. Ax, aynı dediklə tərəfin ocağı kördü, da bunun ocağı istidir. Və fikirlə, böyük dədə gəlir evə, ev isti, qəza isti, çay isti, haçıxanım isti, nəmən istiyirsən. Bu bahis olar, tolu demək soxalı. Ola 10 dan uşaq, 11 dan uşaq. Baxsan indi qədimkilərin 7 dan əmisi, 8 dan əmisi, 15 dan əmisi. Amma da nəsli cədiddə nəhayətən bir dana dayı. Başmaq tayı, bir dənə əmi, bir dənə xala, bir dənə əmi. Vizat yoxsa da, vizat qalmayıb da. O sos xerisilərin deyib olaraq, pıttadalla bir dənə gələ, indi o cür olub da. Qudrət yoxdur. Xülasa, dəlili bu ki, indi, daha indi heç taqət yoxdur. Budur. Bu bizim böyük dədəmizin qəziyyəsi idi ki, əlbəttə çox lazda da var. Bu, maşallah, 7 dana da. Qəməri bəni yaşım ki, nə ərz eləyim, kəməri bəni yaşımdır. Bunlar da bu cür geçinmişdi. Bir də daha indi taqət yoxdur ki, qədim xanımlarda taqət vardı, 8 dana ya kişilərdə o belə şey, yəni güc var idi. İndi yox, indi nəhayətən bir dana, o da hələ yarana yetirə bilsə biləsin ki, o da yetirənməz. Bir də qədim vaqəən uşaq öz, mənim dədəm deyərdi, uşaq öz nənəm deyər, öz bırnəyin suyu ilə böyüyər. Biz məsələn, mənim yadımdadır, sağlı 70. 7-də, hani 77-də ki, mənim də 7 yaşım vardı, təzə əvvəl ibtidaiyyə gedirdim. Bizim həyatımızda bir dənə bu damın, bu duvarın başında qır sallanardı. Bu damı ki, izoqam elə, izoqam üçün qır töşərdilər. Bu qırlar sallanardı bu cür su gətirəsi kimi. Olağa biz qırardıq, atardıq ağzımıza, saqqız elərdik. Yəni, saqqız kimi çeynərdik. Heç də olmadı. Amma indi gələb, indi bir daha onu uşaq 7 yaşında götürür o çeyniyə, sərətan tutar. Mən qədim də oradan uşaq öz burnunun suyu ilə böyüyərdi. İndi o, indi gəlb, behtərin qəzalağı biləsini alasan, behtərin vitaminləri alasan filanlar. Ki, əlbəttə indi də var, bu nəslidəki tərəf gəl, məsələn, 7 dağ uşaqdan da çox, hətta 13 dana. Müşahidə vursa, qəblən də bir şey istorda demişəm, 13 dana uşaqdır. Kişiyin oğlu, yəni, heç birin şey eləməyib, yəni, istəmirəm o cümlə deyəm. Hamısını vırıb hədəfə, yəni nə mənə top şüt deyib, haçxan seyv eləyib, hamısını seyv eləyib, saxlayıb 13 dana. Olan, sən züppəzin içində 5 seydən çox apquş pişirsən, o supapı tırtıra düşər. Heysa belə bu 13 seri yazıqda nə mənə qaldım. Ümidvaram dedim, qəbləncə demişəm, seydə burdan deyirəm, məsullar bu
Hazanın qabağını saxlasın da, saxlamasa da sabahlama arvadı nazı olacaq. Kişi xiyabanda alət bədəs düşəcək bizim dalımıza. Biri gəlsin, mən buna amil eləyim. Dəlili bu idi ki, onda uşaqlar çox idi, uşaqlar az deyil. Bəhsi sansurdan girdik, yuxarıdan çıxdıq. Əslən, nə var məğzim öz əlimdə də. Xülasə, əziyyəm xidmətdə ki, sansur, yəni sansur eləmək adamı har elər, vəhş elər. Və bu insanın təbiətindədir. Ya gəhb izadı bilməyə, ya bilsə də gəhb dibinə gedə. Bu, rahat bir məsələdir. Çox gülə-gülə rədd olur ki, istirik bu gəziyədə. Məli, ümid verəm burdan bir yanım. Dədənənələr hətta gəl, uşağa çox gir verməsin, çox əziyyət eləməsin. Qoy, nə iş görəcək görürsün. Sən qabağını dalsan, o gedib ayrı yerdən gəlib o işi görəcək. Başlı dolanım, başlı çox ağrıqdığımız xalqlığı verirəm. Bugün bərnəmə bir yazalımdan çıxdı və tərzih verirəm. Burada qırağın qət deyəm. Üçüncü qismətin, dördüncü qismətinə tez gəlirəm xidmət isə. Bundan çox danışmayayım, tam məmnun ol, təsbirizət olmamışam. Oradan ki, var, xətləri sındırdım və danışdım və umid verəm ki, razı olmuş olasınız. Və hər bərnamənin daxilində səy edirəm bir şey sözü deyəm. Şayət bəzilərin beyninə keçə, şayət də keçməyə. Çünki mənim sinirli məşəhədə səhkəlim də yoxdur, ya həm də bağlı da sözüm keçmir. Heç bərnaməyə də rəbdi yoxdur bərnamənin axır sözləri. Çox adamlar var ki, gəlirlər birdən direktdə danışırlar. İstəyirəm hamısının cavabını həm zaman burada verəm. Ki, biz hədəfsiz olmuşuq, filan olmuşuq, ehsas eylik dərdə dəyən adam dəyər. Hamı dərdə dəyəndir. Mən bir daha balaca bir misal var, mən bunu deyim. Sperm da bilirsiniz, həmin o zadə ki, sən biləsən nə dünya gəlmirsən. Vəxti xanıma varid olur ki, gedə mərhələyə toxmaq quzariyə və filana, ki, uşaq dünya gələn notfə icad ola, milyonha və milyard kromozom var o spermin içində. Və bunlar hamısı bir dənə qladiyatorun filminə ya baxsanız, o cür bir-birləyinlə güləşirlər. Çünki bir dənə kromozom gedə otura o təxti padişah edə ki, sonra xanım bardırla və dünya gələ. Və vaxtı sən dünya gəlməsən əlan, dəyiqən o bir dənə sənsən neçə milyon və milyardlar kromozomun içində. Pəs sən madərzadı deyə bilirəm, dərdə dəyən dünya gəlməsən. Pəs özü dəstəkəm tutma, özü az tutma. Hədəfi taparsan inşallah, çox fikir vermə. Əlan da bəhbahalıq gəlib, əlan biz Türkiyə deyik, Türkiyə də bəhbahalıq gəlibdir. Dolar bilinləmə, 9-u xurda eləyirdi, günəqətdə olan qalxıbdır burada da heç fərq eləmir. Bir də bu çeşmələri də qoyaq kənara, tərəf istəyir evlənə. Yəni, xanım deyir ki, o yaxcal hətmən Nərgiz xanımın yaxcalından olsun, televiziyonumuz hətmənlə bir əhbərgin deyir, yox, bu cürdə də. Evi çıqqılı olsun, yaxcalı çıqqılı olsun, vəli inşallah həmişə içi dolu olsun. Bizi yaddan çıxatmayın, komentlərdə nəzərlərinizi gözləyirəm. Olayı da ki, dedim, İnstagramda ki, mənə tanıyırlar, ayaqlarını torpağım. Olayı da ki, YouTube-dadır, elə orada da Seda Məsih Bursala. Girin orada, subscribe eləyin, o zingiri onu da vırın orada, o zəngidir, nəmə nədir. Subscribe-dən sonra ki, biz hər şeyi post qoruq, sizə eylem olsun. Çünki dedim, YouTube-da ayrı-ayrı bərnamələr qoyacaq. Sizin kiçiyizəm, ümid verəm, birazdan başınızı ağrıtmamış olam və xoşuz gəlmiş ola. Lumuşon 4-cü qismətinə can. Sizə Allaha tapışıram, gecə gününüzdə lumul olsun.